Sabahı Rolun Məhkəməsində Azadlıq Radiosu, Meydan TV, Azərbaycan Saatı və Azadlıq İnfo ilə bağlı növbəti proses keçirilir. Prosesdə iddiası tərəf Rabitə Nazirliyi olur. Belə ki, Rabitə Nazirliyi qeyd olunan media qurumların Azərbaycandan yayınının dayandırılmasını tələb edib. Məhkəmə prosesi mayın 3-də təxirə salınır. Məhkəmədə məyən olundu ki, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi heç bir araşdırma aparmayıb, prokurorluğun məktubunu əsas götürüb. Onun əsasında saatları bloklayıb və məhkəmədə iddia qaldırıb. O məhkəmədə nə üçün bu iddianın qaldırılması ilə bağlı heç bir əsaslandırılma aparılmadı. Biz tələb edirik, istinad olundu prokurorluğun məktubuna. Biz tələb elədik ki, prokuror üçüncü tərəf kimi işə qoşulsun. Müstəqil tələb edəli sürməyən şəxs ismində və lingüistik ekspertizə keçirilsin. Məhkəmə həmin məsələlərin müzakirəsini növbəti iclası saxladı. Məhkəmə 3 may saat 15:00-da davam edəcək. Hansı məqalələrə istinad olunmuşdur? Meydan TV ilə bağlı cəmi 2 məqalə istinad olunmuşdur. Həmin məqalələrdən biri razılaşdırılmış miting barədə Cəmil Həsəninin fikirləri idi. Və həmin fikirlərdə Cəmil Həsənin insanları mitingə gəlməyə dəvət iştirak etməyə dəvət edirdi. Digər məqalə isə dini araşdırma ilə bağlı bir məqalədir. Domenin bloklanmasına söhbət gedirdi. Bu halda bu məsələ əgər xəbər YouTube-da gedirsə də, bu məhkəmə qərarı əgər qəbul olunsa, onda YouTube-da çox rahat Azərbaycanda, Facebook-da çox rahat Azərbaycanda, əgər Rabitə Nazirliyi istəsə, bloklana biləsidir. Biz bundan bağlı qaldırdıq məsələni ki, burada söhbət konkret informasiyanın, qanunu nəzərdə tutulur, konkret informasiyanın bloklanmasından gedir və ona görə də ərzənin tələbində konkret informasiyanın əks olunduğu URL səhifədən söhbət getməlidir və həmin səhifə bloklanması məsələsi qaldırılmalıdır, əgər orada qanunsuzluq müəyyən edilsə. Lakin bununla bağlı hələ ki, məhkəmə elə bir vəsadətinizi təmin etmədi və qarşı tərəfin mülahizəsinə buraxdı ki, qarşı tərəf, yəni Rabitə Nazirliyi istəsə bu məsələdə tələbi dəyişdirsin.